Çinli alimler 13 il əvvəl pandemiya təhlükəsi barədə xəbərdarlıq edib. ELT-nin məlumatına görə bu barədə ABŞ-da dərc olunan Klinik Mikrobioloji Tədqiqatlara Baxış Jurnalının 2007-ci ilin oktyabr buraxılışında məqalə dərc olunub. Məqalədə bildirilir ki, SARS-CoV kimi virusların təbii anbarı sayılan yarasaları istehlak etmək saatlı bombanı işə salmağa bənzəyir. Yazı müəllifləri onu da vurgulayıb ki, eksotik məməlilərin qidaya əlavə edilməsi Çinin cənubunda yaşayan sakinlərə xarakterik vərdişdir. Xatırladaq ki, yeni növ virusa yoluxma ilk dəfə Çinin Wuhan şəhərində qeydə alınıb.